Salam əziz abituriyentlər. Bugün sizə fiqurların sahəsinə aid düsturları yazacağam. Ümumilikdə bütün fiqurları yazacağam. Birinci başlayaq adi bir dənə üçbucaqdan. Çəkirəm hər hansı bir dənə üçbucaq. Bir dəqiqə. Adi bir dənə üçbucaq çəkirəm. Və üçbucağın hündürlüklərini qeyd edirəm. Bütün hər tərəfindən çıxan hündürlüyünü çəkirəm. Biraz yaxşı alınmadı, amma telefonda çəkmək biraz çətindir. Nəysə, hündürlükləri qeyd edək və tərəfləri də adlandıraq. Sahə bərabərdir A vur H bölü 2 bərabərdir. Yəni sahənin 3 dənə düsturu var hündürlüklə. Daha doğrusu hündürlüklə bir dənə düsturu var, amma 3 tərəf olduğu üçün bütün hündürlüklərə aiddir. B vur HB bölü 2. Bu da bərabərdir C vur HC bölü 2. Bu nə deməkdir? A tərəfinə bir dənə hündürlük çəkilib budur. B tərəfinə bir hündürlük çəkilib budur. C tərəfinə də bu çəkilib, yəni bu hündürlük də C-yə aiddir. Yəni bu hündürlüyün C-yə hasili, bu hündürlüyün B-yə hasili, bu hündürlüyün də A-ya hasili bizə sahəni verəcək. Daha sonra bucaqla necə tapa bilərik? Bizə məsəl üçün verib 2 dənə tərəfini verib A, B. Buraya da sadəcə bir dənə alfa deyib. Bu zaman sahə bərabərdir 2-də 1. Bunu baxın, buradakı düstur var. Bunu o qədər uzadıb deməyə ehtiyac yoxdur. Belə deyə bilər ki, 2-də 1 AH bölü 2. Yəni bunu AH bölü 2 deməyə ehtiyac yoxdur. Elə sanki daha uzanır. 2-də 1 AH. Baxın necə rahat deyir. Keçək bu düstura. 2-də 1 vurulsun A, vurulsun L, L tən böləndir. Vurulsun sinus, buradan yazıram sığmadığı üçün, sinus alfa. Məsəl üçün, sinusu verə bilər 90, verə bilər 45. Ona əsasən rəqəmi neçə verirsə, trigonometrik cədvələ əsasən qiymət neçə alınsa, həmən qiyməti yerinə yazacağıq. Daha sonra var Heron düsturu. Heron düsturu 3 tərəf verilib, başqa bir şey verilməyəndə tətbiq olunur. Nədir? Əvvəlcə taparaq yarım perimetri. Yarım perimetr ümumi perimetrin yarısına bərabərdir. Və sahə də bərabərdir. Kök altda yarım perimetr vurulsun. Yarım perimetrdən bir tərəflərin hamısını çıxacaq. Birinci A tərəfini, birinci B tərəfini, daha doğrusu ikinci B tərəfini, sonra da üçüncü C tərəfini. Bunlar hamısı kök altındadır. Prosta sığmadığı üçün məcbur belə yazdım. Başa düşərsiniz inşallah. Daha sonra dördüncü düsturumuz. Dördüncü düsturumuz çevre daxilinə xaricinə çəkilmiş, daha doğrusu hətta çevre daxilinə və xaricinə çəkilmiş 3 bucaqların radiuslarını əsasən tapacağıq. Məsəl üçün bir dənə çevrə. Bunun daxilinə bir dənə 3 bucaq çəkirəm. Tərəfləri yenə ABC adlandıraq və buradan düz başa kimi xətt çəkirik, yəni radiusumuzu çəkirik. Burada radius böyük radiusdur, belə böyük R yazaq. Radius bərabərdir ABC böl 4x. Buradan sahəni tapa bilərik ki, baxın sahədə də yenə eyni şəkildə sahəni tapanda yanındakılar düşəcək məxrəcə. Yanındakı deyəni bu radiusdur, onun yanına aiddir. Əgər belə məxrəcləndirsə, məxrəc alınan ədədin zaten özünə bərabərdir deyə bilərik. Ona görə yanındakı düşür məxrəcə 4-dir. Yerdə qalan yenə surətdə olduğu kimi qalsın. Yəni sahəmiz də buna bərabərdir. Digər sahə düsturumuz nədir? Bu səfər üçbucağın daxilinə çevrə çəkirik. Yəni üçbucağın xaricinə çevrə çəkirik deyə bilərik. Yenə ABC adlandıraq. Buradan bir dənə radius çəkək. Bu radius həm də ki 90 dərəcə mənə gətirir. Kiçik radiusdur. Bu da bərabərdir 2S
böl tərəflərinin cəminə. Və yaxud da 2S böl perimetrdə yaza bilərik. Yəni eyni şeydir. ABC-nin cəmi perimetr veririk. Buradan bu qərara, yəni nəticəyə gəlirik ki, 2S bərabərdir çarpaz vurarıqsa, radius vur P-yə. S-in özü isə radius vur P böl 2-yə bərabərdir. Yəni radiusu vurulsun mötərizə daxilində ABC-nin cəmi. Zaten perimetr nədir bilirik. 3 tərəfin cəmi perimetr verir. Daha sonra bunu da şəklini qeyd elədim yuxarıda. Keçək üçbucaqların sahə bölünmələrinə baxaq. İndi hər hansı bir dənə üçbucaq çəkirəm. Bunu özü düzəldir. Bu ortadan da bir dənə MN xətti çəkirəm. Elə üçbucağın özünü də adlandırıram. Əgər ki bu iki tərəf bir-birinə bərabərdirsə və bu iki tərəf bir-birinə bərabərdirsə, S böl 3S şəklində gələcək. Yəni ki, MN AC-yə paralel olarsa, bu şəkil yaranacaq. MN hətta ki, burada orta xəttir. Yəni, bura X olsa, bura onun 2 qatı olacaq. Yəni, 2X olacaq. Qarışmasın, bunları silirəm. BMN üçbucağının sahəsi bərabər olacaq. Yəni, bu hissənin sahəsi bərabər olacaq. Ümumi üçbucağın 4/1 hissəsinə. Bu hissənin sahəsi isə bərabər olacaq 4/3, yəni ümumi üçbucağın sahəsinin 4/3 hissəsinə bərabər olacaq. Keçək başqa bir üçbucağa. Bu səfər isə biraz pis çəkdim. Bu səfər isə yuxarıdan aşağıya doğru bir xətt çəkirik və bu hissələr bir-birinə bərabər olarsa nə baş verəcək onu yazırıq. O zaman bu sahələr bir-birinə bərabər olacaq. Və ümumi üçbucağın sahəsinin 2/1-i bu üçbucağın sahəsinə və bu üçbucağın sahəsinə bərabər olacaq. Səs gəlirsə çox üzr istəyirəm, çünki yağış yağır, yağışın səsi hamısı. Mən video çəkməyimi gördü. Belə bir üçbucaq bu səfər düz buradan aşağıya, buradan və buradan hər tərəfdən xətlər çəkirik. Bunu yaxşı çəkə bilmədim. Aha. Bu sonuncu xətti nəsə yaxşı çəkə bilmirəm. Belə. Əgər bu tərəf bu tərəfə, bu tərəf bu tərəfə, bu tərəfsə bu tərəfə bərabər olarsa, yenə adlandıraq. Bütün üçbucaqların sahəsi bir-birinə bərabər olacaq. Bütün üçbucaq deyəndə böyük üçbucağın yox təbii ki də. Böyük üçbucaq 6 isə bərabər olacaq. Və bütün kiçik üçbucaqlar ABC istisna olmaqla bütün üçbucaqlar bir-birinə bərabər olacaq. Gəlin burada zaten C-dir, çünki ağırlıq nöqtəsidir bura. Nəyə görə? Çünki hər tərəfi yarıya bölüb, yarıya böləndə mediandır. Medianların kəşfə nöqtəsi də G-dir, yəni ağırlıq mərkəzidir. Bütün kiçik üçbucaqlar bir-birinə bərabərdir. Və hətta ümumi üçbucağın 6/1 hissəsi bütün kiçik üçbucaqlara bərabər olacaq. Daha sonra yenə bir üçbucaq. Üçbucağa aid çox düsturlar var. Bu səfər sahələr bir-birinə bərabər olmayacaq. Çünki bizdən başqa bir şey deyəcəyik. Bura S1 olsun, bura S2. Bura olsun A, bura olsun B. Sahə 1-in sahə 2-yə nisbəti bərabər olacaq. A-nın B-yə nisbəti. Bu ikinci sahə görsənmir. Daha sonra çəkək bir dənə yeni üçbucaq. A, B, C. Buradan bir xət. Daha sonra bura olsun A, bura B. Buralar M-in. Sahə 1, sahə 2. B-də tənböləndir bu arada. Yəni buralar alfa olacaq. Sahə 1-in sahə 2-yə nisbəti M-in N-ə nisbətinə. Bu da elə eyni şəkildə A-nın B-yə nisbətinə bərabərdir. Yəni hər şeyin nisbəti bir-birinə bərabər oldu.
Elə bilin ki, qarşı-qarşıya duranlar bir-birinə bərabər olur da. Daha doğrusu qarşı-qarşıya duran nisbətlər bir-birinə bərabər olur. Bunlar qarşı-qarşıya, bunlar qarşı-qarşıya, bunlar da bir qarşı-qarşıyadır. Bunların hamısının nisbəti bir-birinə bərabər oldu. Keçək düzbucaqlı üçbucağa. Adlandıraq buraları. Və bir dənə hündürlük çəkək. Ya da olsun HC hündürlüyü. Sahə bərabərdir katetlərin hasili bölü 2-yə. Daha sonra sahə bərabərdir hipotenuz vurulsun ona çəkilmiş hündürlük bölünsün 2-yə. Daha sonra HC-nin özü, yəni daha doğrusu hipotenuza çəkilmiş hündürlük də katetlərin hasili bölü hipotenuza bərabərdir. Sonra əgər 90 dərəcəni burada verib, içinə bir dənə dairə çəkilibsə, yəni daxilinə daha doğrusu dairə çəkilibsə, buralar da MN-dir. Bu zaman sahə bərabərdir MN-ə. H kvadratı da bərabərdir MN-ə. Yəni sahə həm də ki H kvadratına bərabər olmuş oldu burada. Sonra bərabər tərəfli düzbucaqlı üçbucaq. Çəkək birinci. 90 dərəcəmizi qoyaq. Buralar A-dırsa, bura olacaq A kök 2. A kök 2. Çünki qayda budur ki, daha doğrusu buralar 45-45'dir. Ona görə yan tərəflər, yəni katetlər bir-birinə bərabər olur. Hipotenuz da katetlərin kök 2 mislinə bərabər olur. Onda sahə bərabər olacaq A kvadratı böl 2. Sonra hündürlük bərabərdir C böl 2. Daha sonra C'miz də A kök 2 olduğu üçün H bərabər olacaq A kök 2 böl 2. Belə. Sonra bütün tərəfləri bərabər olan üçbucaq. Elə bir üçbucaq çəkək. Bütün tərəfləri bərabərsə, bütün bucaqları da bərabərdir. Ümumi üçbucaq da 180 dərəcə olmalıdır. Ona görə 180-i böləcəyik 3 yerə. Hər tərəfi 60-60 düşəcək. Tərəflər də eyni. Niyə belədir? Bərabər yanını deyiriksə, 3 tərəfə də eyni düşməlidir bucaq. Düşünün ki, 180 manatınız var. Pulla gedim, çünki uşaqların daha çox yəni bildiyi şeylər pul məsələlərdir. Bu ara uşaqlar pula daha üstünlük verirlər. Elə bilin ki, 180 manat pulunuz var. 3 dənə də adam var. Və hər birinizə eyni şəkildə bölüşdürməlisiniz o pulu. Yəni bəzi uşaqlar bunu yaza bilmirlər. Yəni dərəcələri bərabər tərəfli də dərəcəni qeyd edə bilmirlər. Ona görə başa salıram pulla. Burada da eyni şəkildədir. 180 dərəcə var və bu 180 dərəcəni 3 dənə tərəf arasında, 3 dənə bucaq arasında bölüşdürməliyik. Hərəsinə 60 dərəcə düşür. Burada sahə bərabərdir. A kvadratı kök 3 böl 3. Biraz düsturlar qarışdı. Aşağıdan yazacağım. İndi yazacağım düsturlar yuxarıdakı, yəni bu üçbucağa aiddir. 4 bu arada 4. Daha sonra sahə bərabərdir 3 kök 3 r kvadratı böl 4. Sahə bərabərdir 3 kök 3 kişi r kvadratı. Bunlar hamısı bərabər tərəfli üçbucağa aid. Sonra yenə üçbucaq çəkirik. Üçbucaq bitmir. Burada sahədə daha çox üçbucaqdan danışılır. Çünki üçbucağın növləri də çoxdur. Üçbucağa aid qaydaları da çoxdur. Ona görə üçbucaq daha üstünlük təşkil edir. Deməli, bu xəttlər də bir-birinə paraleldir. Yəni MN paraleldir AC-yə. Onda belə çıxır ki, bu bucaqla bu bucaq bir-birinə bərabərdir. Bu bucaqla bu bucaq bir-birinə bərabərdir. Bu da hər hansı bir dənə bucaqdır, qamı olsun. Daha sonra burada hər şeyin nisbəti bir-birinə, yəni K-ya bərabər olacaq. Hər şeyin nisbəti bir-birinə bərabər olur. Perimetrlərin nisbəti
medianların nisbəti, tənbölənlərin nisbəti. Daha sonra nə deyə bilərik? Tərəflərin nisbəti. Hamısı bərabərdir k-ya. Və BMN üçbucağı var. Bu sahəyə, yəni S1 yazaq bunun sahəsinə. Bir də ümumi ABC-nin sahəsi də olsun S2. Yəni S1 böl S2 bərabərdir k kvadrat. S1 bu üçbucağın sahəsidir. S2 ümumi üçbucağın sahəsidir. İndi belə yazmadım. Çünki sığmır. Bir əgər S üçbucaq BMN yazsaydım sığmayacaqdı. Ona görə belə elədim. Keçək dördbucaqlının sahəsinə. Bir dənə hər hansı bir dördbucaq çəkirəm. Hər hansı bir dördbucaq yəni trapesiya çəkmək istəyirəm. Çəkdim. Diagonallarını çəkirəm. Bunu da çəkdik. Bura olsun alfa. Bunlar da D1, D2. Sahə bərabərdir 2-də 1. D1, D2. Sinüs alfa. Sonra keçək paralelogramın sahəsinə. Paralelogram deyəndə dördbucaqlının sahələrindən danışırıq. İlk sahədən danışdıq. Trapesiyanın sahəsi olur. Bir paralelogram, romb kvarı hamısının sahələrinə baxacağıq. Trapesiyanın sahəsi imenli o düsturundan deyil. Daha çox istifadə olunan bir düstur var, onu da deyəcəm. Bu hər hansı bir dördbucaqlı üçün bir düstur idi. Mən ona görə trapesiya çəkdim. İstənilən dördbucaqlıda bu düsturu tətbiq edə bilərsiniz. Paralelogramın düsturu necə olacaq? Çəkək bir dənə paralelogram. Adlandıraq. Qarşı tərəflər bir-birinə bərabərdir. 2 dənə hündürlük çəkək. HB-dir. Çünki B tərəfinə çəkilib. Bu da HA-dır. Çünki daha doğrusu A tərəfinə doğru çəkilib. Bu tərəfi qırmızı ilə qeyd edəcəm. Çünki qatışmasını istəmirəm. Baxın. Buradan 2 dənə diagonal çəkirəm. Belə. Bura beta dərəcəsidir. Bura olsun alfa. Bu özü D1'dir. Bu da D2'dir. Qatışmasın deyə qırmızı seçmişdim. Hələ də qatışır yəni. Düşünün. Daha sonra 90 dərəcələri qeyd eləməmişik. Onu qeyd eləyək. Keçdik indi sahələrə. Sahə bərabərdir. B tərəfi vurulsun. Ona çəkilmiş hündürlük. O da bərabərdir. A tərəfi vurulsun. Ona çəkilmiş hündürlüyə. Daha sonra başqa bir sahə düsturu. AB sinüs alfa. Daha sonra başqa bir sahə düsturumuz da var. 2'də 1, D1, D2 vur sinüs beta. Başqa varmı? Başqa da yəni sahə düsturu yoxdur. Sadəcə bölünmələr var. Onlara baxaq indi. Necə bölünmələr? Çəkək yenə romb. Biraz dibə qaydı. ABC'de adlandıraq. Buraya bir dənə xət. Buraya bir dənə xət. Və buradan ayrı bir xət çəkirik. Diagonalımızdır bu da. Əgər bu iki tərəf bir-birinə bərabər olarsa və bu iki tərəf bir-birinə bərabər olarsa, buraların hamısı eyni sahəyə bərabər olacaq. Bütün üçbucağın sahəsi bir-birinə bərabər olacaq və bu üçbucaqların, yəni bir dənə sahə, məsəl üçün S1 sahəsi bərabər olacaq ümumi ABC'nin sahəsi, yəni olsun bu da S5-ci sahə olsun məsəl üçün. Ümumi üçbucağın, daha doğrusu paralelogramın sahəsi bölünsün 4-ə bərabər olacaq. Sonra yenə bir romb çəkirik. Daha sonra ABC'de bu sefer belə bir şey çəkirik içində. Qəşəng çəkək. Aha. Bu sefer yenə üçbucaqların sahələri, yəni bu sahələr eyni bölünür. Amma bu sefer S3, yəni bütün sahələr bir-birinə bərabər olmayacaq.
E nöqtəsi, bax bu ümumi BC arasında çəkilən ixtiyari bir dənə nöqtədir. Yəni deyə bilmərik o mediandır və yaxud və s. başqa bir şeydir. Heç nə deyə bilmərik. Çünki bizə deməyib. Sadəcə deyir ixtiyari bir dənə nöqtədir. Onda bu S3 bərabər olacaq. S1 ilə S2-nin, yəni digər sahələrin cəminə bərabər olacaq. Və bunlar da bir-birinə bərabərdir. Bunlar da bərabərdir ümumi paraleloqramın yarısına, yəni paraleloqramın sahəsinin yarısına. Daha sonra başqa bir şey çəkirəm. İçində üçbucağa bənzər bir şey çəkəcəm. Üçbucaqdır elə deyəsən. Yəni üçbucaqdır. Amma bizə demirdi üçbucaq olduğunu. Ona görə biz öz başımıza deyə bilmərik ki, bu imeni üçbucaqdır. Buralar bir-birinə, buralar da bir-birinə bərabər olarsa. S, A, Y, F. Yəni üçbucaq kimi görünən şeyin sahəsi üçbucaqdır. A, Y, F bərabər olacaq. 8-də 3 ümumi paraleloqramın sahəsinə. Onu da elə S1 ilə qeyd edirəm. Çünki ABC-də yazmaq daha uzun olur. Daha sonra rombun sahəsi. Keçək romba. Yenə paraleloqram kimi çəkirik. Amma bu artıq paraleloqram deyil. Paraleloqramın bir növüdür. Bütün tərəfləri bir-birinə bərabər. Yenə bir hündürlük çəkirik. Burada yəni əsas istifadə olunan hündürlükdür. Hər yeri görürsünüz hündürlük çəkirik ancaq. Yenə 2 dənə diagonal. D1. Burada D2. Bura alfa. Belə. Burada da bir dənə 90 dərəcə. Çünki diagonalla kəsişdiyi yerdə 90 dərəcə əmələ gətirir. Ən çox istifadə olunan düsturu yazıram. D1, D2 böl 2. Birinci düstur budur. Amma bundan əlavə düsturumuz varmı? Təbii ki də var. Sahə bərabərdir A haşaya. Daha sonra sahə bərabərdir tərəfin kvadratı vurulsun sinus alfaya. Sonra keçək kvadratın sahəsinə. Bir dənə kvadrat çəkirəm. Bütün tərəflər bir-birinə bərabər. O tərəfi çölə yaza bilmədim çünki sığmadı. Diagonallarını çəkirəm. Və burada da düzbucaq əmələ gəlir. Bunların hamısı, yəni bucaqların hamısı bir-birinə bərabər, tərəflər hamısı bir-birinə bərabər. Sahədə ən çox istifadə olunan sahə bərabərdir A kvadratı düsturu. Daha sonra sahə bərabərdir 2-də 1 D kvadratı. Bu ikisi də D'dir. Bu ikisi daha çox istifadə olunur. Keçək trapesiyanın sahəsinə. Bayaq bir dənə düstur dedim. Onu da istifadə edə bilərik. O zaten bütün 4 bucaqlılar üçündür, amma hamısının özünə məxsus düsturları var. Çəkirik bir dənə hündürlük. Olsun bir dənə H hündürlüyü. Sahə bərabər olacaq. Orta. Buradan bir dənə xət çəkirik. Orta xət. Onun hündürlüyü hasilinə bərabər olacaq. Orta xəttdə necə tapılır bilməyənlər ola bilər. Ona görə başa sala deyəcəm. BC tərəfinin AD ilə cəmini bölürük 2-yə, vururuq hündürlüyə. Baxın, bu hissə bizə orta xətti verir. Orta xətti də vurduq hündürlüyə. Vərəqimiz yetmədi. Biraz daha çox vərəqə ehtiyacımız var. Düsturlar çoxdur. Ona görə vərəq yetmir. Ona görə daha çox artırmaq lazım olur. Əgər bərabəryanlı trapesiya olsa belə bir şey yaza bilərik. Bərabəryanlı trapesiyası tərəflər bərabər olacaq. Hündürlük çəkirəm. Burası olsun ümumilikdə A tərəf. Yazamadım. Aha. Bu hissə baxın AH bərabər olacaq A çıx B yuxarı hissə bölünsün 2. HD isə cəminin yarısına bərabər olacaq. Yəni A plus B bölü 2-dir. Və sahə də BH-ın HD-yə hasilinə bərabərdir. Yəni BH
hündürlüyün h deyən hasilinə bərabərdir. Belə. Daha sonra keçək başqa düsturlar da var. Onlara da baxaq yenə. Aha. Yenə 2 dənə diagonal çəkirəm. Bura S1, bura S2, növbə-növbə, yəni S3, S4. S1 S3-ə bərabərdir. Yəni qarşılar bir-birinə bərabər oldu. Amma bunlar bərabər olacaq S2 ilə S4-ün hasilinin kök altda mislinə. Yəni hasilinə. Daha sonra ümumi trapesiyanın sahəsi olsun S5 olsun məsəl üçün. S ümumi yazaq da, Ü yazaq ki bilinsin. Ümumi trapesiyanın sahəsi bərabər olacaq. Kök altda S2 plus kök altda S4 və bunların xaricdən kvadratına kvadrat sığmadı biraz. İnşallah başa düşərsiniz. Keçək dairənin sahəsinə. Çəkək dairəmizi. Bir dənə radius qeyd eləyək. Bura radiusdur. OA radiusumuzdur bizim. Sahə bərabər olacaq pi r kvadratı. Bilirik ki, radiusda diametrin yarısına bərabərdir. Yəni biz bunun yerinə sahə bərabərdir pi d kvadratı böl 4 də yaza bilərik. Olar bu. Daha sonra sektordur, segmentdir. Bunların düsturuna keçmək istəyirəm mən. Dairəmizi çəkək və radiuslardan əmələ gələn bir dənə mərkəzi bucaq çəkirəm. Üzrü sayın səsə görə əlimdən ruçka düşdü. Alfadır. Burada radiusdur, burada radiusdur, burada A-dır, B-dir. Burada hər hansı bir dənə rənglənmiş hissədir. Alfamız biraz qaynatarad, amma bəlkə rəngləməyək, elə onsuz da bilirik də həmən hissə olduğunu. Rəngləsək pis görünür çünki. Ya da ki, belə qısa xətlərlə göstərə bilərik belə-belə rənglənmiş hissəni. Aha. Burada isə sahə bərabər olur pi r kvadratı alfa bölünsün 360 dərəcə. Bu segmentin, yəni sektorun sahəsidir. Segment sektorun sahəsidir bunlar. İmenli bu sektorun sahəsidir. Daha sonra yenə bir dənə dairəmizi çəkək. Şəkil üzərində başqa bir şey göstərəcəm. Radiuslarımız və alfamız. Buradan da çəkirəm. Burada yenə rənglidir. Aha. Əgər alfa bucağı 180-dən kiçik olarsa, segmentin, sektorun, üç bucağın sahəsi hamısı bir-birinə bərabər olacaq. Yəni bu düstura. Baxın, bu düstura bərabər olacaq. Və yaxud da 2-də 1 r kvadratı vurur sinüs alfa buna da bərabər olurlar. Yəni hər şeyin segmentdir, sektordur, üç bucaqdır, hamısı. Yəni bu rənglənmiş hissə alfadır, üç bucaqdır, hamısının sahəsi buna bərabər olacaq. Buna və yaxud da bu düstura. Daha sonra əgər həmən alfa bucağı başqa bir şəkil üzərində göstərək. 2 dənə radius çəkək. Burada üç bucaq yaransın. Alfamız və radiuslarımız. Bu səfər rənglənmiş hissə bura olacaq. Bu səfər isə alfa 180 dərəcədən böyük olarsa, segmentin sahəsi bərabər olacaq. Sahə segment bərabər olacaq. Pi r kvadratı alfa böl 360 topla, yuxarıya sığmadı, ona görə buradan yazıram. 2-də 1 r kvadratı sinus 360 dərəcə minus alfa. Bunlar toplanır, mötərizədəkilərdə çıxılır. Belə. Başqa çevrəyə aid nə ola bilər?
Çevrəyə aid yəni başqa bir şey yoxdur. İndi biz yaza bilərik bərabər yanlış bucaqla bərabər tərəfli üçbucaq. Bərabər tərəfli üçbucağı yazmışıq. Amma bir dənə düstur yazmamışdım. Onu da yazım. Bərabər tərəfli üçbucaqda h kvadratı kök 3 böl 3. Bu düsturdan da istifadə olunur. Məsəl üçün gəlin bir dənə bir şəkil üzərində göstərək. Yəni rəqəmlər verə-verə. Məsəl üçün bir dənə çəkirəm üçbucaq. Bərabər tərəfli üçbucaq yəni. Bu tərəfdən hündürlük çəkirəm. Buranı verib 2, buranı verib 4. Daha doğrusu biz tapırıq onları. Mən beynimdə canlandırdım. Ona görə direkt tapdım. Bərabər tərəfli üçbucaqda çəkilən hündürlük, median, tənbəyə hamısı bir-birinə bərabərdir. Ona görə bura 30-30 bölünür. Bura 60 dərəcədir. Buranı verib 4. Başqa da heç nə verməyib. Bura 4-dürsə, deməli burada ümumi 4-dür. Çünki bərabər tərəfli üçbucaqdan danışırıq biz. Və bu çəkilən də həm median olduğu üçün onu 2-2, yəni yarıya böləcək. Bura 2 düşür, burada 2 düşür. Burada 4-dür. Hündürlük də bərabər olacaq. 30-un qabağındayının, yəni 30-un qabağındayının kök 3 mislinə. Yəni 2 kök 3. Gəlin h kvadrat kök 3 bölü 3 düsturunu tətbiq eləyək. Yəni a kvadrat kök 3-ü də tətbiq eləyə bilərik. Yəni 4-ün kvadratı 16 kök 3 bölü 4, 4 kök 3. Amma h kvadratı ilə yazaq biz. 2 kök 3-ün kvadratı vurulsun kök 3 bölünsün 2. Yox 3. Bu bərabər olacaq. 2 kök 3-ün kvadratı bizə verir. 2 kök 3-ün kvadratı 4. Kök 3-ün kvadratı 3 verirsə 12 kök 3 bölü 3. Bunlar da gedir, qalır 4 kök 3. Cavab deməli 4 kök 3-üymüş. Sonra bərabər yanlış üçbucaq haqqında danışmadım. Biraz da onun haqqında danışım. Bu videonu da artıq burada yekunlaşdıraq. Daha doğrusu bərabəryanlı üçbucaq haqqında deyil, bərabəryanlı düzbucaqlı üçbucaq haqqında. Çünki bərabəryanlı üçbucağa aid bir düstur yoxdur. Hələ ki, yəni indiyə qədər belə bir şey kəşf olunmayıb. Ümumi, yəni hər hansısa ixtiyari bir üçbucağın düsturlarını yazmışdım. Onları tətbiq eləyəcəyik. Düzbucaqlı üçbucaq haqqında da danışdım əslində. Amma qısa bir artımlar eləyəcəm. Nə artımıdır bunlar? Burada hündürlükdür, mediandır, tənböləndə hamısı hipotenuzun yarısına bərabər olacaq. Niyə? Çünki median hipotenuzun yarısına bərabərdir. Median da həm hündürlüyə, həm tənbölünə bərabər olduğu üçün bunların hamısı hipotenuzun yarısına bərabər olur. Sahəni də demişik ki, a kvadratı böl 2-dir. Digər də hipotenuzun kvadratı böl 4-dür. Və yaxud da hündürlüyün kvadratına bərabərdir. Yəni düsturlar bu qədərdir. Başqa da bir düstur, yəni sahəyə aid bütün hər şeyi dedim. 4 bucaqlıdır, düz bucaqlıdır, bərabər yanlı üçbucaq hamısını demişəm. Yox, deyəsən şey demədim. Bərabər düz bucaqlını deməmişəm, onu da tez deyim. Tərəf AB-dir, sahə bərabərdir. A-la B-nin, yəni tərəflərin hasilində. Bu qədər idi. Yəni fiqurların sahəsi bundan ibarətdir. Yəni yeni videolar atılacaq. Gözləmədə qalın.